Statistikaya görə Asiya ölkələrində yaşayan əhalinin 90% eynəkdən istifadə edir. Bu rəqəm Avropa ölkələrində 50%-dir. Ölkəmizdə isə vəziyyət heç də fərqli deyil. Tez-tez linza və eynəkdən istifadə edən insanlarla qarşılaşırıq. Bəs bir dəfəli həll yolu olan əməliyyatdan niyə qaçırırlar? Bunun səbəbləri nədir? Əməliyyatdan çəkinirəm, çünki əməliyyatların bəziləri yaxşı nəticə vermir, deyə onun üçün asker üstünü veririm. Əziyyət çəkir də insan niyə o qədər açı ki, vəli insan taxsın ki? Onun üçün məncə əməliyyat ən yaxşısıdır. Hələ ki fikirləşirəm əməliyyat üzərindən, düşünürəm ki, edim etməyim. Bəzi risklər var təbii ki. Düşünürəm ki, ola bilsin, bəlkə əməliyyatın nəticəsi gözlədiyim qədər yəni, yaxşı olmayacaq deyənə, hələ ki düşünürəm. Hazır deyiləm hələ, qorxulu və təhlükəli gəlir. Fikirlər müxtəlif olsa da, əksəriyyət göz əməliyyatının təhlükəli olduğunu düşünür. Bu sahədə 20 illik təcrübəyə malik olan uzman doktor Emil Yusifov bildirir ki, əməliyyat nəinki təhlükəli, hətta ən effektiv çıxış yoludur. Lakin sonda gözlənilən nəticəni əldə etmək üçün əməliyyatdan əvvəl doğru diaqnoz qoyulmalı və geniş təhlillər aparılmalıdır. Biz gözün ölçümlərinə baxırıq, göz bəbəyini böyüdüb gözün arxasına baxırıq və buynuz qışağın xəritələrini çəkirik. Əgər bizim bu müayinələr nəticəsində gözdə bir sıxıntı görsənmirsə, o zaman bu insana əməliyyat olar deməkdir. Emil Yusifovun sözlərinə görə güvəndiyimiz həkim işinin peşəkarı olmalıdır. Diaqnozdan sonra əməliyyat növünün seçilməsi həlledici məqamdır və bu anda pasiyentə fərdi yanaşma tələb olunur. Qısa sürən və ən az travmatik, gözə ən az travmatik əməliyyatlardan biri eksimer lazer əməliyyatlarıdır. Eksimer lazer əməliyyatları bir qrup əməliyyatlardır. İnsanın gözünə görə, buynuz qişasının özəlliklərinə görə, gözün arxa qisminə görə o insanda hansı əməliyyat olacağına qərar veririk. Məsələn, insanda az və yaxud orta dərəcədə bir miopiya ya da hipermetropiya, yəni mənfi ya da müsbət nömrə varsa, o insana PRK dediyimiz fotorefraktiv keratektomi əməliyyatı. Əgər insanda bir miqdar astigmatizm varsa və yaxud orta və yaxud yüksək dərəcədə astigmatizm varsa, artıq o insana biz LASIK əməliyyatı eləyirik. Uzman doktor Emil Yusifov onu da vurguladı ki, göz əməliyyatı ilə bağlı əhali arasında bir sıra miflər mövcuddur. Məsələn, əməliyyatdan sonra gözü ömür boyu küləkdən və gün ışığından qorumaq lazımdır. Və ya əməliyyat olunan şəxs ağırlıq qaldıra bilməz kimi fikirlər həqiqəti əks etdirmir, yanlışdır. Sadəcə əsas məsələ göz əməliyyatını peşəkarlara həvalə etməkdir.